Hörmətli İqtisadi Forum izləyiciləri, gününüz aydın. Xoş gəlmisiniz İqtisadi Foruma. Bugünkü söhbətimiz startaplar haqqında olacaq. Söhbətə keçməzdən öncə mən həmişə kimi qonaqları sizə təqdim etmək istərdim. Məndən sağda Osman müəllim gündüz əyləşib. Osman müəllim Azərbaycan İnternet Forumunun rəhbəridir və eyni zamanda Asan Xidmət yanında, demək, İctimai Şuranın sədridir. Təşəkkür edirəm. Məndən solda Məhəmməd müəllim Muradov əyləşib. Məhəmməd müəllim Şəffaflıq Azərbaycan Təşkilatının layihə meneceridir. Hörmətli qonaqlar, xoş gəlmişsiniz İqtisadi Foruma. Sizi burada salamlamaqdan şərəf duyuruq. Həmişə ki, mən ümid edirəm ki, söhbətimiz maraqlı olacaq. Çünki mövzu bu mövzuya biz ilk dəfədir toxunuruq. Bizim verilişdə, bizim bu müzakirələrimizdə. Startup bugün biznes modellərindən dünyada belə deyək, inkişaf etmiş. Ən maraqlı, ən sonuncu deyərdi ki, bir, necə deyim, bir istiqamətdir startup biznes modeli. Azərbaycanda da son illərdə bu istiqamət inkişaf etməkdədir. Osman müəllim, mən bilirəm ki, siz ön sıralarda gedənlərdənsiniz Azərbaycanda. Yəni, bu prosesin, mən deyərdim ki, inkişaf etdirilməsidir, əyaqda durmasıdır. Yəni, sizin apardığınız bu sahədə fəaliyyət yəni, məlumdur çoxlarına və ona görə mən istərdim ki, siz öncə belə bir suala dair məlumat yaxşı olardı ki, bizim tamaşaçılara verərdiniz. Azərbaycan startapı deyəndə nə nəzərdə tutulur, nə deməkdir bu? Buyurun. Aynen, təşəkkür edirəm və çox sağ olun. İlk öncə belə bir mövzunu gündəmə gətirdiyinizə görə təşəkkür edirəm. Mən özüm bu iqtisadi forumu izləyirəm, imkanım daxilində baxıram və hesab edirəm ki, kifayət qədər faydalıdır. Və mövzulardan birisi də bunu seçdiyinizə görə bir daha təşəkkür edirəm. Çünki artıq biz üçüncü ildir ki, belə bir böyük bir Azərbaycanda startap hərəkatının aparıcılarından biri, təvəzzükə altından olsa, uzaq olsa da deməliyəm ki, yəni 3 il bundan öncə Azərbaycanda bir startap Azərbaycan bir platforması yarandı, bir hərəkatı yarandı. Yəni startap dedikdə biz nəyi nəzərə tuturuq, elementar qaydada desək, yəni bir innovasiyalara əsaslanan, deyək ki, yeniliklərə əsaslanan, qarşısına bir biznes qurmağı, bizneslə məşğul olmağı nəzərdə tutan bir layihə. Yəni, yeni fəaliyyətə başlayan, innovativ, innovasiyalara əsaslanan bir layihələr. İndi Azərbaycanda bu istiqamətdə son 3-4 ildə xeyli canlanma var. Yəni, bu startap infrastrukturdan bağlı. Burada adətən xaricdə, qərbdə belə ekosistem deyilən bir termindən istifadə olunur. Yəni, startap ekosistemi. Bunun içərisində gedir bunun qanunverici tərəfi. Bunun içərisində gedir, deyək ki, buna sərmayə qoyan platforma, yəni biznesmenlər, sahibkarlar, hətta xaricdə daha çox geniş yayılan bir termin var, angellar, yəni fərdi investorlar. Bu da bunun bir qollarından birisidir. Eyni zamanda, deyək ki, venture fondları, bu da bunun bir qollarından birisidir və s. Yəni, Azərbaycanda bu startup ekosistem, bu biznes inkubatorlar və s. yəni platformalar bu istiqamətdə böyük gəlişmələr var. Yəni, axtarsanız bu dəqiqə artıq universitetlərin nəzdində inkubatorlar yaranır, biznes inkubator. Məsələn, İqtisad Universitetinin nəzdində var, Texniki Universitet indi qurulur, Qafqaz Universitetində artıq böyük bir bununla bağlı məktəb formalaşıbdır. Texnoparklar bizdə var. Yəni, deyək ki, texnoparklar yeni fəaliyyətə başlayan startaplar üçün bir mühit yaradır, işgüzar bir mühit yaradır. Deyək, internetini təmin edir, şəraitini verir, ofisini verir və s. Yəni, oradan o tərəfə getmir. Gərək startap orada özünü tutub, bir müəyyən biznesi qurub çıxsın, şirkət kimi fəaliyyət göstərməyə başlasın. Startup deyəndə nəzərdə kiçik bir şirkət nəzərdə tutulur. Yəni, ola bilsin ki, bir nəfərdən ibarət. Tamam, bu doğrudur. Hansısa yeni bir biznes ideyanın, necə deyim, o ideyanın müəllifi bir şirkət yaratmaq istəyir. Hansısa hələ şirkət heç yaratmaq istəyir. O ideyanı gerçəkləşdirsin. Bəli, gerçəkləşdirsin. Təbii ki, qazansın, sonra alınarsa daha geniş miqyasda şirkəti qursun və s. Yəni, startup deyəndə
kiçik və yenilikçi şirkət nəzərdə tutulur. İnnovasiyaya əsaslanan bir tamamilə doğrudur. Bəli, tamamilə doğrudur. İndi bununla bağlı Azərbaycanda biz bu dəqiqə Startup Azərbaycan deyən böyük bir platforma yaratmışıq. Nə demək? Yəni Startup Azərbaycan platforması nədir? Yəni bu indi biz sadaladığımız ki, bu startup layihələr var, startupçılar var. Bunları bir üzə çıxartmaq, qarşısına məqsəd qoyub ki, bunlar kimdir? Bir bunu üzə çıxardaq. Yəni, ən yaxşı startuplarımız hansıdır. Bu üzə çıxartmaq məqsədindən biz hər il 3-4 ay davam edən bir müsabiqə keçiririk. Yəni, ən ya bizdə bir ondan bağlı startup.az resursu var. Orada özlərini təqdim edirlər. İdeyaları olanlar, resursları olanlar. Biz getdikcə bu müsabiqəni də sərtləşdiririk, müsabiqə, yer gəlmişkə deyib. Əvvəllər... Bu resurs deyəndə internet resursu. Bəli, internet resursu. Bu bir platforma. Yəni, hər kəs kimin ki... Yenilikçi bir ideyası var. Bəli. Gəlib orada qeydiyyatdan keçə bilər. Bəli, bir dəqiqə, diqqət, indi burada nüansı. Əgər 3 il bundan qabağa ideyası olan, bir prototipi olan, nəsə bir ideyanı reallaşdırmağı özündə nəzərdə tutan bir prezentasiyanı ora qoyub, gəlib müsabiqədə iştirak edə bilərdi. Yəni, mənim belə ideyam var, mən bunu belə həyata keçirəcəm, bu da mənim layihəmin eskizi. Amma biz indi daha elə layihələri müsabiqəyə buraxmırıq. İndi biz ondan artıq hazır layihənin bir ilkin versiyasını istəyirik. Yəni siz bizə göstərməlisiniz. Yəni artıq müəyyən sınaqdan keçmək. Bəli, bəli, bəli. Əvvəli artıq bu rəqabət var da. Yəni ideya artıq bu hamı da ola bilər. Sizin gərək bu layihəniz olsun. Bunun bir ilkin versiyası olsun. İndi məsələn onlayn layihədən söhbət gedirsə, gərək bunun bir domeni olsun. Açanda bunun bir demo versiyası işləsin. Baxaq ki, orada bu necə pul qazanacaq və s. risklər nədən ibarətdir. Yəni, bax, mən sizə deyə bilərəm ki, rəqəmləri. Birinci il bir 40-50 layihə, ikinci il bir 35-40 layihə, üçüncü, məsələn, axırıcı bu il biz may ayın 15-də ki, bu prosesə yekun vurduq, 30-a qədər layihə iştirak elədi. Yəni, biz bunu sərtləşdiririk, daha yaxşı layihələri götürmək istəyirik. Təbii ki, sərtləşdirəndə də layihələrin sayı azalır. Bu yəni, müsabiqə, siz dediniz müsabiqə. Bəli. Yəni, müsabiqənin qalibi nə ilə təltif edilir? Yaxşı sualdır. Deməli, bir müsabiqənin qalibləri üçün biz birinci nə nəzərdə tuturuq? Təbii ki, bizə dəstək verən şirkətlər var. Rabitə Yüksək Texnologiyalar Nazirliyi daim bizə bu işdə dəstək verir və son vaxtlar Rabitə Yüksək Texnologiyalar Nazirliyi yanında siz bilirsiniz ki, bir IT-nin inkişafına dəstək dövlət fondu yaranıbdır. Yeri gəlmişkən, mən sizə deyim ki, mən həmin dövlət fondunun müşahidə şurasında üzvüyəm. O dövlət fondu da startuplara dəstəyi qarşısında məqsəd qoyan qurumlardan birisidir. Yəni, dövlət fondu bir grant verir. Necə prezident yanında qeyri-hökumət təşkilatına dəstək şurası ki var, qrant verir. Dövlət fondu da bir istiqamət öncə qrant verir. Aha, İki... bax, bu ikinciyə keçməmişdən öncə. Deyək ki, hansısa startup, necə deyim, o təşəbbüskarı müraciət elədi qrant üçün. Fonda. Fonda. Bəli. Ərizə ilə müraciət eləyir. İdeyasını təqdim eləyir. Bəli. Yəqin müəyyən tələblərə uyğun olaraq hazırlayır o sənədləri. Bəli, öz biznes plan verir, bəli, biznes plan olmalı. Əsas sənəd elə bizim müsabiqənin özündə də fondda da. Əsas tələb olunan sənəd biznes plandır. Yəni, ideya nədir? Risklər nədən ibarətdir? Pulu necə qazanacaqsan? Daim olar, daim necə fəaliyyət göstərəcəksən? Komandan kimdən ibarətdir? Komandan bəqrandı varmı? Yəni, bunun tərcübəsi varmı? Deməli, biznes planı siz bəyənirsinizsə, bəli. Müşahidə şurasıdır mı? Yoxsa, yox, bizdən qabaq o gedir ekspertlərə. Ekspert. Ekspertlərin rəyi ilə birlikdə gəlir müşahidə şurasına. Müşahidə şurasına son qərar qəbul olunur. Müşahidə şurası qərar verdisə ki, bəli. Deyək ki, kimsə maliyyələşdirilsin, qrant ayrılsın, bəli. Hansı məbləğdə maliyyələşdirilsin? Deməli, ötən il, 2 ildə artıq bu başlayıbdır. Birinci il qrant layihələrinə, startup layihələrinə fondun qərarından təxminən 15-20 min manat civarında qrantlar verildi. Amma ikinci il bu məbləğ bir qədər azaldı, 10 min. Bax, mən sizə yeri gəlmişkən deyim, 10 min ayrılır. Bu yaxınlarda böyük bir startup komandası, bizdən Startup Azərbaycana təxminən 11 nəfərlik bir komanda, həmin o dövlət fondunun icraçı direktorluğu, rəhbərliyinə bir görüş keçirdik. Bu təxminən 1-2 həftə bundan öncə, bəlkə də 1 həftə bundan öncə görüş oldu ki, biz bu dəqiqə startup layihələrə, dövlət tərəfindən ayrılan qrant layihələrinin məbləğinin az olmasından biraz narahatıq.
bu məsələni bu dəqiqə müzakirə edir. Məsələn, Qazaxıstana baxsaq, Qazaxıstanda startaplara dəstək üzrə həmin dövlət fondu var, bizdəki dövlət fondu. O dövlət fondunun illik büdcəsi 500 milyondur, yarım milyarddır. Bizinkinin büdcəsi onun 10-dan biri, 20-dən biri, 100-dən biridir. Biz də istəyirik ki, hökumət qarşısında məsələ qaldıraq ki, yəni bu cür az məbləğlərdən tezdən bu qazanı qaynatmaq mümkün deyil. Yəni, bu uzun çəkəcək bu proses. Dünya təcrübəsi göstərir ki, gərək bu bazarı qaynatmaq üçün, bunu inkişaf elətdirmək üçün təbii bu bazara resurslar buraxılmalıdır. İndi dünyada, Qazaxıstanda, başqa yerlərdə olan üstünlüyü nədir? Orada fərdi investorlar var. Hansı ki biz ona angel deyirik də. Bir vətən, bir investor gəlir, hə, mən filan layihəyə, bu nədir? Məsələn, filan bir online layihədir, ha, burada böyük biznes var. Məsələn, təxminən belə deyək, Facebook, məsələn, Skype. WhatsApp zamanında bunlar startup olub da, bunlara da pul buraxanlar olub. Məsələn, Facebook zamanında bu 20-100 dollardan başlayıb. Deyək ki, başqaları belə. İndi bizdə isə təəssüf ki, hələlik fərdi investorlar tikintiyə pul qoyur, mağazaya pul qoyur, nə bilim, sədərək ticarət yarmarkasına pul qoyur və s. Startupa pul qoymur. İndi onunla bağlı ona görə biz istəyirik ki, hələlik bu angellər yetişənə görə, yetişənə qədər dövlət venture fondu yaratsın. Dövlət, məsələn, Rusiyada, digər MDB məkanında biz baxırıq ki, pensiya fondunun, digər fondun pulları venture fonduna gəlir, oradan verilir kredit formasında, güzəşli kredit, grant və s. Amma indi təbii ki, Azərbaycanda hələlik bu məsələlər gündəmdə olmadığına görə, yetərli olmadığına görə biz belə bir görüş keçirdik və indi bu yaxınlarda, deyəsən, bizim Rabitə Yüksək Texnologiyalar Nazirliyi ilə də belə bir görüşümüz nəzərdə tutulur ki, bu sahəni daha da inkişaf elətdirmək. Düzünü deyək ki, son dövrlərdə dövlət bu sahəyə bu fondu zad yaratmaqdan xeyli dəstək verdi. Amma indi biz baxırıq ki, bu yetərli deyil. Düşünürük ki, indi bu... Belə anlaşılır ki, dövlətin bu istiqamətdə müəyyən bir İngilislər, İngiliz, Amerikalılar demişkən polisi də, siyasəti var. Bəli, var, tamamilə doğrudur. Bəli. Bax, bu siyasət, siz o, bir, bu siyasətin bir komponenti haqqında danışdınız. Deyək ki, fond yaradılıb. Aha. Texnoparklar yaradılır. Texnoparkları yaradılır. Başqa bir şey var mı? Deməli, bir iki yaradılan şəhərlər. Qanunvericilik sahəsini götürək. Xüsusi hansısa qanunvericilik aktlarına ehtiyac var. Bəli, ehtiyac var. Məsələn, startapa grant veririk, bunun bir yarısını vergi kimi geri verirlər startap komandası. Bu necə ola bilər? Bu nə deməkdir geri verir? Yəni, burada vergilər tutulur. Bunun, deyək ki, necə? Yəni, siz təklif eləyərdiniz ki, bəli, startaplar verirlər. Müəyyən müddət. Məsələn, təzəcə internet biznesə başlayıb bu adam, gəlirdən vergi verməlidir. Bunu bir gözdə 3 ildən sonra, 5 ildən sonra vermək olardı. Məsələn, dünya təcrübəsi onu göstərir ki, elə ölkələr var, tamam azad edib. Elə ölkələr var ki, deyir qədər ki, 5 ilə qədər biz sizdən heç nə almıraq. O ki, inkişaf elədiniz, başladınız milyonları qazanmağa, onda hökumət deyir, mən də varam, vergili bir. Yəni, Azərbaycanda indi bu qanunvericilikdən bağlı indi biz təkliflər hazırlayırıq, ona görə o görüşlər olurdu. Bununla bağlı müəyyən problemlər var. Yəni, bu sahəni, bu mətbəxi, bu infrastrukturu, ekosistemi inkişaf elətdirmək üçün ciddi ehtiyac var. Məsələn, biz düşünürük ki, indi biz Sabit bəy, Startup Azərbaycan çərçivəsində biz universitetlərdə görüşlər keçirdik. Qafqaz Universiteti, Texniki Universitet, Bakı Dövlət Universiteti və s. Biz istəyirik ki, bu ideyası olan adamlar gənclərdir, tələbələrdir, oradan gəlsinlər. İndi baxırıq ki, burada bir laqeydlik, süskünlük var da. Bu, baxırıq ki, indi xarici ölkələrin təcrübəsinə baxanda görürük ki, bu ki, indi ki, biz texnoparklar yaratmışıq, hökumət texnopark yaradıbdır. Bu, indi bizdə oturuşmuş bir adamlar üçündür. Siz sənaye parklarını nəzərdə tutursunuz? Yüksək texnologiyalar parkı yaranıbdır, xeyr. Yüksək texnoloji parkdan danışaq. Siz şeyi danışırsınız da? Rabitə Yüksək Texnologiyalar... Onun bir qolu Piyallahilərdir. Bir qolu isə burada bizdə Rabitə Yüksək Texnologiyalar Nazirliyi yanında böyük bir ofis götürülüb, orada Yüksək Texnologiyalar Parkı var, orada otaqlar var işləmək üçün. Bəli, bəli, qəşəng bir yerdədir. Neçə otaq var orada? Xeyli otaqlar var, işləmək üçün şərait var. 100 də otaq var? Yox, 100 yoxdur. Oldu. Bir 10-15 var. Şərait var da. Özəl sektorda bunu açır. Yəni artıq bizdə biznes inkubatorlar var. Özəl sektorlarda bunu açırlar. İndi mən problemi nəyə gətirmək istəyirəm? Problem təkcə qanunvericiliklə, təkcə vəsaitlə bağlı deyil də. Bu ideyaları gətirən təbəqə formalaşmalıdır. İndi biz istəyərdik ki,
uşaqlar üçün texnopark olsun. Universitetlərdə texnopark olsun. Bax onunla bağlı bizdə problemlər var. Qafqaz Universitetində texnopark artıq tələbələr üçün var. İndi məsələn bax indi bizdə yeni-yeni təzə-təzə məktəblərdə robotlar düzəlmək üçün mərkəzlər açılır. Biz istəyirdik ki, bunlar böyük bir mərkəzlər olsun ki, uşaqlar gəlib orada robot yığa bilsin. Məsələn bizdə indi bu dəqiqə daha çox software, onlayn biznes üzərində texnoparklar var. Amma hardware deyək ki, bana kimsə bir aparat nəsə düzəltmək istəyirsə, bunun üçün bir laboratoriya lazımdır da. Gərək bunu quraşdırasan, diod, nə bilim katod falan feşmə belə şeylər hələlik bizdə biraz yetərli deyil. İndi pirallahıda onunla bağlı böyük bir laboratoriyanın qurulması üzərində iş gedir. İnşallah. Çox sağ olun Osman müəllim. Məhəmməd müəllim, mən bilirəm ki, sizin təşkilat müəyyən bir layihələr üzərində işləyir. Həmin layihələrdən biri sahibkarlıq fəaliyyətinin necə deyim, o infrastrukturunun daha da inkişaf etdirilməsi üçün müəyyən dövlətlə münasibətləri asan xidmət üzərindən qurmaq təkliflərini hazırlayıb. Yəni startaplar da bilirik ki, bu da şirkətdir, elədirmi? Biz sizdən belə razılaşdırdıq. Demək bunun qeydiyyat məsələsi var. Bunun demək vergi məsələsi var, sosial müdafiə fondu ilə münasibət məsələsi var. Və s. Bəli. Sahibkarlıq subyekti üçün nə varsa bəli, bəli. Var. Bunlar hamısı sizdə asan xidmət xidmətin İctimai Şuranın sədri olaraq bilirəm ki, bu işlərlə məşğulsunuz, amma maraqlıdır ki, Osman müəllim, bax bu təşkilat da Şəffaflıq Azərbaycan artıq belə bir layihə üzərində işləyir və müəyyən tövsiyələr var sahibkarlar üçün və eyni zamanda asan xidmətin sahibkarlıq istiqamətin sayəsində müəyyən yeni xidmətlərin təmin edilməsi təklifləri siz hazırlamışsınız, elədirmi? Bax, o barədə Məhəmməd Əvvəl çox sağ olun ki, verilişə dəvət eləmişsiniz. İlk öncə onu qeyd eləmək istəyirəm ki, niyə biz biznes sahəsini, bu dövlət biznes münasibətlərini daha da optimallaşdırmaq üçün işləməyə başladıq? Çünki biz 2014-cü ildə Milli Avropa İttifaqının maliyyələşdirdiyi layihə çərçivəsində Milli Şəffaflıq Sistemi qiymətləndirilməsi ilə bağlı bir hesabat hazırladıq. Bu hesabat ölkənin antikorrupsiya sistemini 13 əsas institutu təhlil edirdi və bu institutlardan da biri də məhz biznes sektoru və dövlət sektoru idi. Yəni public service ingiliscə. Və biz görməyə və bu tədqiqatdan belə nəticə çıxartdıq ki, Azərbaycanda biznes mühitində bəzi sahələr var ki, doğrudan da onlar yaxşı səviyyədə, amma bəzi sahələr var ki, onlar hələ də problemlər qalmaqdadır. Və biz nəyə müşahidə elədik? Gördük ki, biznesin qeydiyyatı həm hüquqi, həm elektron, həm yəni praktiki cəhətdən çox asandır. Ancaq eləcə də əmlakın qeydiyə alınması bu sahələrdə xeyli prosedurlar asanlaşıb, ancaq bəzi sahələrdə var ki, o problemlər hələ qalxmamışdır. Və xüsusilə ölkənin, hökumətin son 3 ildə korrupsiya əleyhinə, xüsusən məişət korrupsiyası əleyhinə siyasətini təhlil edəndə biz görürük ki, bunun üçün 2 əsas vasitə var. Birincisi, asan xidmətlər Bakıda və rayonlarda və ikincisi, elektron xidmətlər. Bu 2 qolunan məişət korrupsiyası bu 3 il ərzində müəyyən səviyyədə yəni azaldıla bilmişdir. Və biz baxanda asan xidmətin strukturuna gördük ki, asan xidmət daha çox vətəndaşlara xidmət göstərir və onu qeyd edeyim ki, son 3 ildə 4,5 milyondan çox müraciət qəbul eləmişdir və bunlardan da 98% o rəqəmi asanın nümayəndələri deyirlər. 98% məmnundur vətəndaşlar. Yəni bu onu göstərir ki, böyük bir auditoriya asan xidmət göstərir və vətəndaşlar da məmnundur. Amma şirkətlər deyəsən məsələ də odur ki, biz burdan belə başa düşdük ki, niyə məhz bu belə bir yəni yüksək səviyyəli standartlı xidməti biz biznes sektora yönəltməyək. Çünki biznesə baxsaq, bir proses olaraq baxsaq, biznes sadəcə qeydiyyatdan ibarət deyil. Biznes fəaliyyət göstərməlidir. Fəaliyyət boyunca o dövlətə ehtiyac duyur, müəyyən xidmətlərlə bağlı. Biz fikirləşdik ki, bəlkə bu biznes fəaliyyəti boyunca biznesin ehtiyac duyduğu məlumatları, xidmətləri, dəstəyi bəlkə bir pəncərə sistemi əsasında
biznesə təqdim edilsin. Və bunun üçün də yenidən bir kəşf eləmək lazım deyil, nəsə bir velosiped kəşf eləməyə ehtiyacı yoxdur, asan xidmət var. Nəzərə alsaq ki, asan xidmət bugün Bakıdadır və hətta rayonlardadır və gələcəkdə də Tovuzda, Masalıda, Qiyabələdə və başqa rayonlarda açılacaq. Onda belə çıxır ki, bütün regionları bu asan əhatə eləyəcəksə, nəinki Bakı şəhərində, hətta regionlarda da bizneslərə, hansı ki, dövlət xidmətlərindən, bürokratik əngəllərdən əziyyət çəkən biznes subyektlərinə keyfiyyətli xidmət göstərəsin. Və bu xidmətlər nədən ibarət olacaq? Biz belə fikirləşdik. Birincisi, yəni biz startup biznesində də göründü ki, burada əsas ideyadır. İdeya olmalıdır, ideyadan da sonra puldur. Yəni ideya olması üçün, biz fikirləşdik ki, bəzən ideya istehsal eləmək üçün müəyyən bir metodologiya ehtiyac duyulur. Yəni bunun üçün biznes planlaşdırılması deyilən bir sahə var. Və biznes planlaşdırılması fikirləşdik ki, biznes məlumat mərkəzləri yaradıla bilər asan xidmətdə və biznes planlaşdırılması istiqamətində metodoloji həm rayonlarda, həm Bakıda, yəni kiçik sahib, hansı ki, sahibkarlığa başlamaq istəyən şəxslərə kömək edilə bilər. Və burada yəni adi, yəni biznesə necə başlamaqla, ümumiyyətlə biznes planı necə yazmaq barəsində çox sadə bir metodoloji köməkliyi göstərilə bilər və daha sonra bu məlumatlarla bağlı daha çox biznes subyekti girəndə müəyyən qanunvericilik tələbləri bilməlidir. Qısa şəkildə ola bilsin, broşura şəklində hansı qanunvericilik məsələləri var, biznesə girməmişdən əvvəl həmin biznes subyekti fərdi məlumatlandırır. Yəni sizin təklifiniz ondan ibarətdir ki, asan xidmət nəzdində sanki bir bizneslə məşğul olmaq istəyənlər, biznesə başlamaq istəyənlər orada gəlib həmin o alt pəncərə mi deyək, yəni nəsə deyək, alt xidmət mi deyək, əlavə bir xidmət mi deyək, gəlib oradan bir sıra yardımlar əldə edə bilsinlər. Məlumat, biznes planlaşdırma, sonra nə? Sonra bu bizim dediyimiz, biz əsasən bu konsepsiyanı asan biznes konsepsiyası adlandırırıq və fikirləşirik ki, asanın indi vətəndaşlardan biznesə yaxınlaşmalıdır. Artıq vətəndaşlarla bir istiqamət tamamdır. Yəni bunu siz ayrı görürsünüz, deyin ki, asan xidmətdən, yoxsa asan xidmətin daxilində, nəzdindədir. Sadəcə bu istiqamətdə artıq bir strateji istiqamət kimi seçilməli və davam edilməlidir. Birinci istiqamət biz deyirik asan məlumatlar. Asan məlumatların içində daxildir qanunvericiliklə bağlı məlumatlandırma və biznes planlaşdırması. Və əsas dövlət xidmətləri ikinci asan xidmətlərdir. Biz burada əsasən nəzərdə tutmuşuq lisenziya xidmətlərinin xüsusən biznes üçün önəmli olan bir 5-6-sı, hansı ki, çox vacibdir biznesə başlamaq üçün, çox vaxt itirməmək üçün 5-6 lisenziyadan söhbət gedir. Bütün lisenziyalardan söhbət getmir və daha sonra ən əsas hissəsi bizi burada... Amma icazələrin sayı 300-dən çoxdur. Bəli, icazələr də var. Biz artıq bunu bir ilkin olaraq mərhələ kimi biz fikirləşdik ki, bütün sahibkarların maraqları çərçivəsində olan, məsələn, deyək, içkiyə, tütün məmulatlarına və yaxud aptek açmaq üçün və yaxud mən bir keyfiyyət sertifikatı əldə eləmək üçün. Amma startaplar çətin ki, gəlir bu sahələr məşğul olsun. Ona görə demədim bu hissələri. Ancaq startapa pul lazımdır. Və pulu nedir? Biz fikirləşirik ki... Qrantdan başqa. Bəli. Osman müəllim o fond mexanizmindədir və ancaq biz fikirləşirik ki, mən bir banklar da gələ bilər, otura bilər asanda. Və asan müəyyən bir biznes planını qiymətləndirə bilər, qiymət verə bilər və tövsiyə verə bilər ki, banka ki, bu startap maliyyələşdirilsin, hətta dövlət o maliyyə riskinin bir hissəsini öz üzərinə götürə bilər və yaxud onlara tövsiyə verə bilər və banklar ona çox aşağı faizdən pul verə bilərlər. Belə bir mexanizm məncə asanda da yaradıla bilər, çünki biznes qeydiyyata gedən kimi pul lazım olur. Bu, həm tutaq ki, bir şirkət gəlir, asana tez qeydiyyatdan keçir və sırazı və həmən pul lazım olur və pul almaq üçün də banklar orada xidmət göstərir. Bu, prosesi daha da sürətləndirə bilər və mən fikirləşirəm ki, dövlətin nəinki banklarla, hətta dövlətin özünün maliyyələşdirmə mexanizmləri var, sahibkarlığa kömək milli fondu var. Və yaxud başqa bir sıra... Elə onların nümayəndəsi orada otura bilər. Yəni, otura bilər və məlumatlandıra bilər və onları və belə çıxır ki, bu təkcə paytaxtda yox, hətta rayonlarda da sahibkarlara maliyyə
maliyyə çıxışına yaxşı imkan yarada bilər. Və mən hesab edirəm ki, əgər bu yəni konsepsiya tətbiq olunsa, Azərbaycanda sahibkarlıq, o cümlədən startap biznesləri üçün əlverişli yəni, şərait yarana bilər. Çox sağ olun, Məhəmməd müəllim. Osman bəy, nə düşünürsünüz? Asan biznes. Valla düşünürəm ki, usta, indi Azərbaycanda bu dəqiqə insanların razılıq elədiyi sahələrdən birisi elə asandır. Mən düşünürəm ki, indi asanın biznes tərəfinin inkişafı məncə yaxşıdır. Mən düşünürəm ki, pozitiv bir ideyaya oxşuyur özü də. Startup ideya. Bu belə pozitiv bir şeydir. Mən düşünürəm ki, yəni faydası olar hər halda. Gərək indi burada konkretləşir. Bu dəqiqə startaplar üçün, Azərbaycanın startap sahəsinin inkişafı üçün lazım olan ümumdə əsas məsələlər var. Onların bir qismini orada tarazlamaq olar. Gəlib, gərək o səviyyə gəlib çatsın ki, o xidmətdən bərlənə bilsin. Amma gərək ora qədər gəlmək üçün uzun bir yol var axı. Məsələn, orta məktəbdə deyək ki, bunlar bir bu biznes ideyalar filanlar, bu bunun onlayn tərəfi, hardware tərəfi bu məsələlər orada öz əksini tapmalıdır. Yəni texnoparklar, gənclər üçün, uşaqlar üçün və s. İkinci, bu tələbələr universitetlərdə olmalıdır. Universitetlərdə, məsələn, texniki universitetin artıq təcrübəsi var, Qafqaz universitetinin var, digər universitetdə var, bu inkubasiya mərkəzləri. Yəni, biznes inkubasiya mərkəzləri şərait yaranır. İqtisadi universitet, bir də ki, Qafqaz universitet. Bəli, bəli. Texniki universitet Texniki universitet indi Ukraynalılardan birlikdə bu sahədə müəyyən adımlar atırlar. Mən özüm nəzərə almışdım. Bəli, bəli, bəli. Bunlar artıq bu istiqamətdə işləyir. Yəni bir mühit yaratmaq. Onlar olmadan gərək bu ideya, gərək bu komanda, ideya üçün bir mühit yaradasan da. Ondan sonra artıq ki, sizin ideyanız var, layihəniz var. Məsələn, gəldi ucu sizin ehtiyaclarınız var. Bu biznesi necə qurum? Məsələn, nə bilim, deyək ki, maliyyə işlərini necə aparım? Təsərrüfat işlərini necə aparım? Məsələn, payı necə bölüm? Yəni, bu pay məsələsi özü böyük bir elmdir. Yəni, payçılıq necə böyük? Mən özüm bunları düzəməlli bilmirəm. Bu da bir elmdir axı da. Bu, məsələn, şirkətlə siz müqavilə bağlayacaqsınız. Hansı faizi sizdə qalacaq investisiya yatıranda, hansı faizi bunda qalacaq. Burada hüquqlar, səlahiyyətlər, məsuliyyətlər, şirkətin dağılması, nə bilim, qurulması və s. Bu məsələlərdə mən düşünürəm ki, müəyyən bir hissəsini asan çərçivəsində özlərinə götürmək olar. Amma qalan elə ki, məsələlər var ki, burada düşünürəm ki, hökumətin üzərinə götürəcək məsələlər daha çoxdur. Məsələn, xüsusən də bu dəqiqə ciddi problemdir maliyyələşməklə bağlı. Yəni, bazı startapların maliyyələşməsindən bağlı məsələlər. İndi fondun adını çəkdim. Siz deyirsiniz, problemlər var. Məndə açığını deyim ki, təəssürat belədir ki, hələ bizdə gənclər... Siz deyəcəksiniz, ideya yoxdur. İdeya azdır. Məni biraz düşündürən, daha çox düşündürən odur ki, sanki öz qüvvəmizə inanmırıq. Ya ümumiyyətlə bu barədə bilmirik, ya nədir? Ya özünüzdə çox. İdeya ilə bağlı mən onu demək istəyirəm ki, problem təhsildən bağlıdır. Çünki bizim əksər universitetlərdə təhsilə fokuslanır. Bizdə tədqiqata, research istiqamətli olmadığına görə, ona görə oradan ideyalar çıxmır. Mənə elə gəlir ki, bu struktur problemdir və təhsilimiz gərək tədqiqatla daha çox çulbalaşsın və onda mənə gəlir ki, ideyalar da çıxacaq. Və başqa misal da gətirə bilərəm. Məsələn, mən bu yaxınlarda Estoniyada olanda, biz konferansda iştirak edəndə bizdə müəyyən bir bizə parol kod verdilər ki, biz müəyyən bir startup portalına giriş əldə eləyək. Aslında ora pulludur. Biz və o portala girəndə bütün startup ideyaları, yəni layihələri hamısı onlayn şəkildə var idi. Yəni Bizdə startup.az-da var. Yəni, bu ona imkan verir ki, tutaq ki, ideyası olmayan və yaxud ideyası belə deyək, tam formalaşmayan şəxslər ora daxil olaraq o ideyalardan bir ideyadır. Bu saat təyləs web səhifələr çoxdur. İnternet resurslar az deyil. Yox, Sabit bəy, çox özür istəyirəm, çox özür istəyirəm. Burada bir məsələ necədir? Siz bəzi hökumət nümayəndələri də belə deyir ki, hana qəşəng layihə? Hanı ideya? Mən çox şahlam ki, siz mənə hökumət nümayəndələriyim. Yox, yəni biz aparenti edirsiniz. O görüşdə də belə diskusiya getdi bizdə. O üçün belə oldu ki, hanı qəşəng ideya, hanı gözəl layihə, verin pul bıraxaq. Yəni, gərək bunun olması üçün... Məgər haqlı deyil, hə? Düşünürəm ki, o 100-ə 100-də yox. Yəni, 50-də
50% haqlıdırlar. Bəli. Amma indi bu 50% ideyalar var mı? Bax, məsəl indi fikir verdi. Sadəcə olmasa 5 dənə ideya pul tapan var, amma 100% bilinir ki, əlbəttə var. Əlbəttə var. Bəli, bizdə elə ideya var ki, o tip oxşar ideyalar Türkiyə bazarında, Rusiya bazarında, Silikon Vadidə böyük vəsaitlər alıblar. Böyük vəsaitlər alıblar və iş görür. Amma bizdə bu hələri yetərli deyil də. Ona görə bir şey də var da, Samit bəy. İndi, məsələn, dünya təcrübəsindən baxsaq görərik ki, bir 100 startapa 100 milyon pul qoyulubsa bazarda da, onun 90 startap ləğv olub, 90-ı batıb bazarda. 10% qalib gəlib. Amma o 10% qalib gələn startap 100 milyard qazanıb. Yəni 100 milyon qoyulmuş da. Amma 90-ı bax, 90 milyon elə bir getdi. Uçdu. Doğrudan da bu da risk var da. Amma 10% startap ki qalib gəlmişdi, onların əldə etdiyi vəsaitlər böyükdür axı. Ondan 100 dəfələrlə böyükdür də. Yəni burada risk var. Bax, burada risk var. Ona görə mən düşünürəm ki, indi o riski dövlət üzərinə götürməlidir riskin qarşılanmasını, yoxsa müxtəlif sahibkarlar, hansılar ki risk edib investisiyalar. Bəli, burada Angel vəsait qoyursa onun da riski var. Venture fondu qoyursa onun da riski var. Dövlət tərəfindən vəsait qoyulursa, əgər bu grantdırsa, əlbəttə bunun öz riski, kreditsə bunun öz riski. Amma indi məsələn elə ölkələr var, orada artıq bu sığorta məsələləri, risklərin sığortalanması da gündəmdədir. İndi məsələn bizdə hansısa bir müəyyən təfəkkürlü bir sərmayəçini, investor, hansı ki başı yaxşı işdir, onu dindirsən ki, deyəcək, hə, mən yaxşı Talkuçkaya qoymuram, mağazaya qoymuram, tikintiyə qoymuram, bura qoyuram deyir, məsələn, intellektual biznesə qoyuram da və burada bu risklərin sığortalanması, hə, o bizdə yoxdur. O bilir hardan yapışmaq lazımdır, o bizdə yoxdur. Deməli, qanunvericilikdə burada problemlər var da. Yəni, bu yenə deyirəm, Sabi bəy, düşünürəm ki, bu startup sahəsi böyük nəyə bir ekosistemdir də. Bu, böyük bir infrastrukturdur. Bunun gərək bütün həlqələri yerində olsun ki, bizdə o mühit gəlsin. Biz hələ 2-3 ildir buna başlamışıq. Mən düşünürəm ki, indi bu sahəni yaxın perspektivdə mən buna optimist yanaşıram. Yəni, hesab edirəm ki, yəni dövlətin bütün qanunvericilik tərəfi, maliyyə tərəfi, deyək ki, bu təhsil tərəfi, düz dedi dostumuz ki, təhsil tərəfi əgər qaydasına sala bilsək, gücləndirsək bu dəstəyi, yaxın perspektivdə Azərbaycanda bu sahədə önəmli startaplar gözləyə bilərik. Mən əlavə eləmək istəyirdim. Deməli, mən səhv eləmirəmsə, Türkiyədə inkişaf fondları var, belə, regionlarda da var. Həmin fondlar startap layihələrini dəstəkləyirlər, ancaq müəyyən riski götürürlər üzərinə. Yəni, maliyyəni, yəni startap layihəsinin yəni müəllifi verir, pulu verir. Müəyyən pulda, yəni maliyyədə dövlətdən verir, amma dövlət o riski götürür üzərinə. Yəni belə Türkiyədə belə bir mexanizm var və çox yaxşı da işləyir. Məncə fikirləşirəm ki, asan xidmətlərin çərçivəsində belə bir mexanizmi də yəni sahibkarların üzünü açmaq olar. Xüsusən vergi tərəfindən demək istəyirəm ki, siz dediniz ki, düzdür. Yəni startap layihələrinə daha yaxşı olar ki, müəyyən müddət vergi alınmasın. Ancaq mən inanmıram ki, indiki halda bizim vergilər naziri elə bir güzəşdə gedər. Ancaq mən elə səbirləm ki, ola bilsin ki, bəlkə vergi kreditləri. Prinsipçə gedə bilər, bilirsiniz niyə? Vergi kreditləri mexanizmi işlənə bilər. Yəni, vergi kreditləri biraz mürəkkəb. Yəni, bir il vergi verməsin, sonra 2 il vergi verməsin, qalanın yəni dövlətə borcunu qaytarsın 2 ildən sonra. O biraz mürəkkəb sistemdir. Amma o ki, qaldı startapların deyək ki, mənfəət vergisindən azad edilməsi, nə bilim, ƏDV-dən azad edilməsi, digər vergi növlərindən azad edilməsi prinsipcə mümkündür. Nəyə görə? Çünki dövlət, indi bu startap hələ yoxdur, elərmi? Deyək, bu yaranıb. Demək, startap olmayan bu ondan öncəki dövrdə vergidən dövlətin gəlir hissəsi, büdcəsinin gəlir hissəsi artıq toplanmaqdadır da, elədirmi? 10, 100, 1000 startap vergi verməməklə burada hansı ziyan dəyə bilər? Heç bir. 1 il, 2 il, 3 il ilk, deyək ki, mərhələdə startapların sayı o qədər də böyük olmur axı. Çünki bunlar hamısı yenilikçi ideyalara əsaslanır. Yenilikçi ideya çox sayda ola bilməz. Ola bilər ki, bizim balaca ölkədə deyək ki, 100 yenilikçi ideya var, yarandı. Düzdür, başqa ölkələrdən də götürmək olar zat.
Amma yani hele de büyük o vergi vergi tutma subyektinin burada vergiden azad edilmesinden söhbət getmir mən bilən. Ona göre mənə elə gəlir ki burada dövlət bax bu çox vacibdir. Bəli, bu addım düzgün addımdır. Həm də Sabir bəy burada çox özür istəyirəm diqqəti bir məsələdə yönəltmək istəyirəm. İndi biz startaplarla bunu xeyli diskussiya eləyirik. Hər dəfə böyük müzakirələr gedir. İdeya, investor. Bax, siz deyirsiniz start üzr istəyirəm. Osman bəy. Buyurun. Startaplarla müzakirə edirsiniz. Elədir? Startapların sayı bu gün nə qədər? Yəni biz də elə bir ki, indiyə kimi bir 3 dəfə müsabiqə keçirmişiksə, hər dəfə də bir 50, 40, 30. Bəli, iştirak eləyibsə, indi deyək ki, müsabiqədə iştirak eləməyənlər də olsa bəzi, sayı bəyəm 100-200, nə bilim, 300, əlbəttə az. Az, çox. Əlbəttə çox. Bax, biz necə eləyək ki, bayaqlar o barədə söhbət getdi. Biz necə eləyək ki, birincisi, bizim gənclik məlumatlı olsun və ikincisi də gəncliyimizi təşviq edək. Zahirə, mən sizə deyirəm. Və biz bununla bağlı bir xətt götürmüşük maarifçilik işi. Yəni, çox bu universitetlərdə görüşlər keçiririk. Yığırıq texnologiya, bu sahəyə həvəs göstərən insan, tək proqramçıları, texnologları yox. Ümumiyyətlə, olsun da jurnalist, olsun ekonomist, hüquqşünas, yəni startup komandasında hamısına ehtiyac var. Universitetlərdə görüşlər keçiririk. İndi onu deyirdim Sadıq bəy. Universitetlərdə biz görüş keçirəndə başa düşdük ki, biz daha da arxaya getməliyik. Bu görüş orta məktəbdən başlamalıymış. Bizsiz, yəni doğrudan bu belədir. Yəni, indi də onunla bağlı artıq bizdə müəyyən bunun simptomları var. Elə məktəblər var ki, artıq özlərində texnopark düzəldiblər. Yəni, uşaqlar orada robotexnika ilə məşğuldurlar. İndi, məsələn, mən sizə misal gətirə bilərəm ki, bu özü, məsələn, elə məsələlər var Sabit bəydə. Bu, yenə deyirəm, gəlib hökumətin aparacağı kəskin addım üzərinə gəlib çıxır. Bizə bir misal çəkin, bax, bu, biz burada onlayndan biz danışırıqsa, texnologiyanda danışırıqsa, burada orta məktəbdə bu informatikanın üzərində vurulur da. Bax, informatika ilə bağlı bizdə problem nədir, Sabit bəy? Bax, birinci sinifdən 11-ci sinifə qədər bizdə informatika fənni tədris olunur. İndi misal üçün, birinci qruplar üzrə siz, məsələn, riyaziyyatçı, tətbiq riyaziyyat, nə bilim, kompüter mühəndisliyi ixtisası seçirsinizsə, siz universitetə imtihan verməyə gələndə informatika yox, kimyadan imtihan verirsiniz. İnformatika yoxdur. Baxın, informatika yoxdur. Onda informatika da yoxdursa, siz valideyn olaraq uşağı informatika müəlliməsinin yanına göndərəcəksiniz mi hazırlamağa? Göndərmirsiniz, hə? Siz kimyanın yanına göndərirsiniz axı, hə? Və oradan da qidalanır. Yəni, elə bil orta məktəbdə biz biraz bu texnoloji mühiti dəyişməliyik. Yəni, elə etməliyik ki, bir texnoloji ideyalar, uşaqlar, həvəskar, robotexnika filan, informatika son dövrlərdə biz informatika ilə bağlı beynəlxalq olimpiyadalarda normal yer tuta bilmirik. Yəni, ya iştirak eləmirik, ya da aşağı yerləri tuturuq. Bunun da kökü oradan gəlir. Yəni, valideyn, uşaq, məktəb istəyir adı çıxsın, mənim şagirdlərim əla yer tutdu. O, informatikaya göndərmir. O, göndərir kimya biologiyaya. Valideyn istəyir uşağa qalxsın yuxarı, informatikaya göndərmir. Göndərir, harada imtihan var orada. Yəni, oradan gəlir o. Biz bu apardığımız söhbət, startaplar söhbəti əsasən yenilikçilik, burada deyəndə əsasən informasiya texnologiyaları, telekommunikasiya. Yəni bu yox, başqa sahələrdə var. Amma mən indi danışıram. O sahədən. Mən texnologiyanın məşğul olduğum halda görürəm. O sahəni götürək. Bir problemi biz danışdıq. Yəni maarifləndirmə və təşviq sistemi. Elədir ki, gənclik mümkün qədər daha çox sayda bu proseslərə qoşulsun, maraq göstərsin. Çünki maraq göstərəndə istər-istəməz kiminsə 100 nəfərdən birində ideya yaradacaq. Amma 100 nəfər bilməyəndə ki, belə bir şey var, belə imkanlar var, təbii ki, o beyin də işləmək. Mühidi yetişdirmək. Bu bir problem. İkinci problem mənə elə gəlir, o da obyektiv problemdir. Biz nə ilə əlaqədardır? Bax, bizdə Azərbaycanda şərikli biznesə, necə deyim, belə münasibət yaxşı deyil. Yəni, komanda ilə. Çünki siz venture fondu dediniz, venture kapitalı dediniz. Bunlar hamısı şərikli biznesin növləridir. Əgər biz tarixə baxsaq, birinci, deyək ki, şərikli biznes, belə də birinci klasik mənada 1600-cü illərin əvvəlində Britaniyada, İngiltərədə East West Company yaranmışdı ki, onun qiymətli kağızları başladı satılmağa. Yəni, bu artıq bizdə isə, bax, bu şərikli biznes, bizim deyək fond birjamıza çox hələ rüşeyim halındadır ki, bu startup əmələ gələndə də ona müxtəlif
mənbələrdən vəsaitin cəlb edilməsi çox çətinləşir və riski də paylaşdırmaq mümkün olmur. Ona görə də görürsən ki, indi dövlət nə qədər grant verə bilər? Bəli. Yəni, Sərbətdən razıyam, deməli, bizə ikinci problemi belə ümumiləşdirə bilər ki, investisiya məsələsidir. Yəni, startaplar üçün dəstək investisiya. Bu, fiziki şəxslərin investisiyası ola bilər, şərikli müəssisə, venture fondu və dövlət dəstəyi. Yəni, biz bu potensial investorlara bugün buradan müraciət edib deyə bilərik ki, diqqətli olsunlar startaplara. Yəni, müraciət varsa, biraz diqqətlə. Mənə bu yaxında bir hadisə haqqında mən oxudum. Bir xanım milyarder haqqında, yeni milyarder o. Forbes-də, onun Forbes jurnalında onun haqqında məlumat getmişdi. Demək, bu xanım hazırda 41 yaşı var. Demək, onun da bir startup ideyası, amma informasiya texnologiyaları sahəsində yox. Geyim sahəsində xanımlar üçün xüsusi geyim növü ideyası gəlmişdi. Onlarla fabrikaya müraciət etdi ki, gəlin bunu istehsal edək. Tərəflər tapılmadı. Axırda bir nəfər fabrika rəhbəri, o da imtina elədi. Amma axşam gedib qızlarına danışdı ki, yanıma belə bir xanım gəlmişdi bu ideyə. Qızlar dərhal dəstəklədilər. Ondan sonra istehsal başladı. Və beləliklə də, bax, bu, necə deyim, bizim investorlar bugünləri, deyək ki, artıq Azərbaycanda bir sıra kifayət qədər böyük holdinglər var, qurumlar var, elədim. Bax, onların da diqqətini necə cəlb edək bu startaplara? Sadəcə, bu bizim ciddi problemlərdən birisidir və yeri gəlmişkən, mən səhədim, o fonddakı bizim görüşümüzdə... O fondda üzr istəyir, direktorlar, yox, müşahidə şurası deyək. Bəli. Bu müşahidə şurasında... Tanınmış böyük şirkətlərin, banklar, nümayəndəsi var? Yoxdur. Niyə? Yoxdur. Orada dövlət var, vətəndaş cəmiyyəti var. Deməli, Sami bəy, orada bizim belə yekunlaşdırdıq fikrimizi ki, bizdə bir investor klubu yaratmağa ehtiyac var. Yəni, investorları yığaq ki, bir onlardan danışaq ki, bu qədər Google-un arxasında bu biznesi var, Facebook-un arxasında milyard var, investor var, milyarda olan investordur. Mən danışıram buna, deyir bu WhatsApp deyir, məsələn bu sayt deyir, bu saytdir deyir, ha? Burada pul haradadır deyir. Biz indi çətin şəkil deyək ki, bu burada bir, deyir bu milyard haradadır burada deyir. Mən deyir, o gəlmişəm deyir, mən tikintini tikirəm deyir, evi 3 milyondan verəcəm, vururam deyir, bilirəm deyir, burada milyon haradadır. Həmin adam öyrənib ki, onun məhsulu fiziki karakter daşısın, amma virtual məhsulu... Biz onu inandıra bilmirik ki, məsələn də bu, deyək ki, bu virtual resursun arxasında milyard var. Məsələn, Facebookun arxasında 100 milyard var. Bu çətindir. Mən sizlə razıyam ki, bir marifçilik işlərinin aparılmasına ehtiyac var. Həm də investorlar arasında. Bəli, həm demək tələbə, şahid, kategori, müəllimlər. Çünki çox vacib. Bir təhsilin səviyyəsi də əgər müasir tələblərə cavab vermirsə, çətin ki, o təhsildən çıxan o təhsilin məhsulu kimdir? Gənclərdir də, universiteti bitirmiş. Çətin ki, əmələ gəlsin də, çünki rəhmətlik Newton demişkən deyir, mən niyə uzağı görə bildim? Çünki böyük nəhənglərin çiyinlərində durmuşam. İndi o nəhəng, bizə də gərək nəhəng bir təhsil tədris sistemi olsun ki, onun çiyinlərinə, o startapçı gənclər qalxa bilsinlər. Üçüncü istiqamətdə, Sabit bəy, yəni biz dedik, birinci marifçilikdir, ikinci investisiya məsələsi. Üçüncü də mən düşünürəm ki, qanunvericiliklə istiqamətində də müəyyən dəyişikliklər olmalı, bu güzəştləri oraya aid eləmə olar, normal mühit aid eləmə olar, dövlətin özünün venture fondları yaratmağı, yəni qanunvericilik hüquqi təminat tərəfi də bu müəyyən liberallaşma aparılsa, bu gələcəkdə startapların internet biznesi sahəsinə xeyli sıçrayış əldə etməyə kömək ola bilər. Çox sağ olun. Mən əlavə eləmək istəyirdim sizin fikrinizi inkişaf elətdirərək. Siz bayaq qeyd elədiniz ki, həmin fondda biznes şirkətlərinin nümayəndələri təmsil olunurmu? Bu yaxınlarda biz Şəffaf Azərbaycan Təşkilatı olaraq biznes subyektlərini, iri biznes subyektlərini bir növ dəvət elədik ki, bir şəffaflıq, bir belə, necə deyərlər, sazışı, bir paktı bağlasınlar və gördük ki, heç bir maraq olmadı. Ancaq fikirləşirik ki, və biz bir növ olaraq izah edirdik ki, niyə məhz bu mexanizmin olması sizə nə xeyir verə bilər? Və biz onlara izah edirdik ki, belə bir mexanizmdə sizin iştirakınız sizə yeni etibarı və etibarı artıra bilər və yaxud sizin investisiya imkanlarının sizə cəlb olmasını artıra bilər. Yerli şirkətlərə də bunu izah edirdik. Ancaq mən hesab edirəm ki, bu startup ideyasını bir növ
sosial korporativ məsuliyyət layihəsi çərçivəsində şirkətlərə bir növ öhdəlik kimi qoymaq lazımdır ki, əgər siz bu cəmiyyətə xeyir verəsiniz, bu cəmiyyətə inkişafına xeyir verəsiniz, bu sosial korporativ məsuliyyət layihəsi çərçivəsində startaplara yəni bir birləşib ya fond yaradasınız, o fonddan verilsin. Yəni orada çox yaxşı təklif. Belə bir mexanizmdə məncə biznesdən gələ bilər. Çox sağ olun. Bizim vaxtımız təəssüf ki sona çatmaq üzrədir. Mən istəyərdim son nöqtələri vurulayaq. Osman müəllim, nələri 1 2 3 4 biz burada tövsiyə olaraq qeyd edə bilərik. Bax bizə baxan deyək ki, gənclərə nə tövsiyə edə bilərik? Gənclərə tövsiyə edirəm ki, birinci yəni bu startap sahəsindən maraqlansınlar. Startap fenomeni ilə maraqlansınlar. Bəli, maraqlansınlar. Burada böyük gəlişmələr var. Burada xarici təcrübəyə baxa bilərlər. Qonşu ölkələrin təcrübəsinə, Türkiyənin təcrübəsinə baxa bilərlər. Baxmayaraq ki, indi bizim kənardan baxanda bizim bazar balaca görsənir. Məsələn, böyük qlobal resurslar var ki, bunlar Azərbaycan bunlar üçün maraqsızdır, bizdə bazar balacadır. Amma bizim özümüz gərək vuruşaq kənara çıxmaq üçün. Yəni, gənclər startap yaradanda elə startap yaranmalıdır, bu qlobal əhəmiyyətli olmalıdır. Mən vaxtilə bir verilişdə çıxışında demişdim, Sabit bəy, vaxtilə bizdə 2004-2005-ci illərdə bizdə internetdə böyük Azernet deyən bir qrup vardı. Bunlar o zaman yaratdığı resursları ingiliscə yaratsaydılar, qlobal dünya üçün yaratsaydılar, elə Facebook bizdə yaranacaqdı. Yəni, bizdə o vaxt belə şeylər yox idi, bu təfəkkür bizdə başqa cür idi. Ona görə mən düşünürəm, gənclər gəlməlidirlər bura. Burada böyük gəlişmələr var, böyük deyək ki, maraqlar var. Eyni zamanda mən hesab edirəm ki, bayaq biz sadaladıq bu sahənin inkişafı ilə bağlı həm vətəndaş cəmiyyəti, həm biznes sektoru, həm hökumət sektoru bura səylər birləşdirilməlidir ki, bu infrastruktur, startap Azərbaycanın milli startap ekosistemi daha sürətli inkişaf edə bilsin. Yəni biz gənclərə bax buradan deyə bilərikmi ki, əziz gənclər, əgər hansısa sizin maraqlı, gözəl ideyanız varsa, siz dəstək tapa bilərsiniz. Bugün Azərbaycanda siz dəstək tapa bilərsiniz. Gəlin Startup Azərbaycana. Orada məsləhət də verəcəklər, yol göstərəcəklər və sizi o müvafiq maliyyə mənbələrinə də yönəldəcəklər. Yəni biz bunu deyə bilərik. Bəli, bilərik. Bizim tamaşaçılarımız arasında deyək ki, potensial investorlar sahib. Onlara biz nə tövsiyə edə bilərik? Onlara tövsiyə edə bu investorlar dövlət fondundan əlaqələri gücləndirsinlər. Rabitə Yüksək Texnologiyalar Nazirliyi yanında informasiya texnologiyaların inkişafına dəstək fondu var. Rəhbəri də Elçin Zeynalovdur. Və bu icraçı qurumla əlaqəni gücləndirsinlər. Orada müəyyən o fondun özü investorlara iştirak edə bilər. Bu investorlar onlardan əlaqələri gücləndirə bilərlər. Bu bir. İkinci, Startup Azərbaycan layihəsi olaraq bizdən əlaqələri gücləndirə bilərlər. Startup.az-da investorların qeydiyyatdan keçməsi üçün imkan var. Onlar qeydiyyatdan keçib... Biz bunu burada açırıq, yəni bir daha elan etməliyik də. Hörmətli tamaşaçılar, biz izləyicilər, xüsusi bir web resurs var. Startup.az Dəvət edirik siz ora. Osman bəy həmin qeydiyyat var, qeydiyyatdan keçə bilərlər. Qeydiyyatdan keçin, bir çox məlumatları oradan əldə edə bilər. Biz sahibkarlara, yəni tövsiyə edirik ki, onlar da bu web resursa müraciət etsinlər. Bəli, sahib bəy, yer gəlmişə çox özür istəyirəm, bayaq unutdum. Biz bu yarışmalarda qalib gələnlər üçün həm də nə təklif edirik? Bax, hər il olur. Yarışmalarda qalib gələnlər üçün biz qalib gələn startaplardan hamısından yox, qalib gələn 5-6 startapdan investorların qapalı görüşünü keçiririk. Qabaqçıdan elan edirik investorların şirkət rəhbərlərinə ki, kim maraqlıdırsa, kimlərdir bu ideyası olanlar, aşıb daşanlar, deyək ki, yenilikçilər. Biz onlardan qapalı görüş keçiririk, oraya heç kim buraxmıraq. Və startaplar özləri bu şirkət sahiblərinə sərmayə qoyanlarla orada iş birliyi qura bilirlər. Bu investorlar bizə müraciət eləsinlər, biz bu yenilikçilərdən, startaplardan onların görüşünə onları da dəvət edə bilərik. Çox yaxşı. Hörmətli, sizin deyəsən nəsə əlavəniz var? Yəni, siz əsasən tövsiyələri
gənclərə və investorlara verdiniz. Mən də istəyirəm. Bir qrup da qalır axı. Bir qrup da dövlət. Dövlət. Mən hesab edirəm ki, bayaq mən asan bizneslə, dövlət qurumlarla məncə əsas dövlətə deyə ümumi. Yəni ki, bu siz əsas yaxşı olardı ki, bu startaplara müraciət mexanizmi çox asanlaşsın. Yəni siz deyirsiniz ki, fondlar var. Mən hesab edirəm ki, yenə də əvvəlki fikrimə qayıdıram və fikirləşirəm ki, rayonlarda və paytaxtda startaplara müraciət üçün asan xidmətlərə müraciət etmək mümkün ola bilər. Siz asan biznes, asan biznes konsepsiyanızı təqdim etmisinizmi dövlət qurumuna? Təqdim elədik dövlət qurumlarına və orada da izah elədik ki, bəs bəli bir hər hansı bir sahibkar tez qeydiyyatdan keçə bilər, eyni zamanda nəinki qeydiyyatda, hər tez əmlak əldə edə bilər. Yəni, söhbət bu icarə, ofis götürə bilər. Ola bilsin ki, şirkət, bəzi şirkətlər nümayəndələri tutaq ki, biz İSIR Plaza deyək, nə bilim, deyə bilərik, Kaspiyan Plaza və Böyük Dəmirçi Plaza. Bu şirkətlərin nümayəndələri gəlsin o asanda. Şirkəti tez qeydiyyatdan da keçirən kimi ofisində hələ, yəni həmən yerində və vaxt bunlara vaxt az geçsin. Yəni dövlət bu prosesi daha da asanlaşdırmalıdır və mən fikirləşirəm ki, bu asan xidmət vasitələri ilə daha uğurlu təşkil edilə bilər. Bu qədər. Hörmətli İqtisadi Forum izləyiciləri, mən istərdim qonaqlarımıza təşəkkürümüzü bildirək. Çox sağ olun, vaxt ayırdınız, gəldiniz. Ümid edirəm ki, söhbətimiz maraqlı oldu və sizə də bu istiqamətdə uğurlar arzu edirik. Arzu edirik ki, sizin Osman müəllim, bu Startup Azərbaycan platformanız getdikcə genişlənsin. Çünki bu hamımızın marağındadır, ölkəmizin marağındadır. Bu qədər. Hər halda çalışarıq ki, vaxtaşırıq bu söhbətlərə, bu mövzuyə qayıdaq. Yenə də burada müzakirə aparaq. Yeni görüşlərə qədər, hörmətli izləyicilər, sağ olun.